82 yaşlı Fəxrəddin Mustafayev Goranboyun Tapqara qoyunlu kəndində yaşayır. Evinin yanındakı bu bulağı kəndin cəmaatı 2016-cı ilin aprel döyüşlərində elə bu yerdə həlak olmuş əskərin xatirəsinə salıblar. Fəxrəddin kişi danışır ki, bir də müharibə sözünü eşitmək istəmir. Çünki doğulub böyüdüyü Tapqara qoyunlu kəndi 1-ci Qarabağ müharibəsində, 2016-cı ilin aprel döyüşlərində 44 günlük müharibədə döyüş səngəri ilə üzbəyüz olub. Ermənilərin yaşadığı Talış kəndi ilə aralarında 10 kilometr məsafə olduğundan Tapqara qoyunlu həmişə nişangahda olub. Çox, çox zulümlər çəkmiş. İndi elə bil təzəlikcə biz dünyaya düşmüşük. Həqiqi. Şəxsən mən indi elə bil yenə bax o yola çıxıram. Elə o gedənə gələnə o yol düzəldən maşınlar gedir. Ona baxıram ürəyim atlanır. Talış kəndi azad olunandan sonra bu ilin aprelində Azərbaycan Avtomobil Yolları Agentliyi Tapqara qoyunlu kəndinin də ərazisindən keçən yeni yol inşa eləyir. İnci çayın üstündə 85 metrlik avtomobil körpüsü tikilir. Agentlikdən verilən məlumata görə yolun inşası bu ilin sonunda yekunlaşacaq. Kənddə yol inşasından başqa müharibədə ziyan dəymiş evlər də bərpa olunub. Ancaq kənd sakini Zaur Nağıyev öz evini özü bərpa etməli olub. Deyir 44 günlük müharibə vaxtı evi artilleriya zərbələrindən ziyan çəkib. Evin bir neçə yerində çatlar yaranıb, qəzalı vəziyyətə düşüb. Ancaq deyir hökumət onun evini bərpa eləməkdən imtina eləyib. Komissiya gəldi, girdilər, laqeyd formada maddə edirlər sözü o oldu ki, sənin evinə sinariyyat düşmüyüb. Gərək imenini Ermənatan sinariyyat düşə bura, dağla elə düzəldələr. Evim uçma təhlükəsində, burada insanların həyatı təhlükə altında. Gecə yatdığım yerdə evdə uçdu, kiməsə ziyan dəydi. Buna kim cavab verəcək? Heç kim yaxın durmur, maraqlanan yoxdur. Ancaq prezidentimizin göstərişi var idi ki, cəhpə bölgəsində hansı vətəndaşa bir dənə ziyan dəyibsə, lap bir töyüq ölübsə, onu alınsın, verilsin. 44 günlük müharibədə ziyan çəkmiş evlərin təmir bərpası ilə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi məşğul olur. Komitədən Azadlıq Radiosuna bildiriblər ki, Zaur Nağıyevin evinə ziyan dəyməsi ilə bağlı Dövlət Komissiyası tərəfindən hər hansı akt komitəyə daxil olmayıb. Bütün ziyan dəymiş rayonlarda işlər təqdim edilmiş texniki baxış aktlarına əsasən görülür. Hökumətin tikinti apardığı kənddə bu yeri də sakinlərin özləri açıb. Kərəm Rəhimov deyir ki, buranı özü üçün həm iş yeri, həm də cəmaatın dincələcəyi yer kimi açıb. İş stoldu, kənd sakinlər gəlir, oturur, axşam üstü işdən gəlirlər, məsələn, malqaranı rahatlayırlar, gəlirlər, əyləşirlər, otururlar, həm söhbət olurlar. Fikirlərini dağıtmaqdan ötürü, biraz problemlərdən uzaqda olmaqdan ötürü gəlir burada, biraz dincəlib çıxıb gedirlər. Şey yaxşıdır, bizim Tapqara qoyunlu kəndimiz məşhur kənddir, mərd kənddir. Yaxşı olacaq inşallah, qəşəy havası var, dağlıqdır. Yaşlılarsa ən çox cavanların işsizliyinə görə narahatdılar. Bir iş yeri yoxdur, işləyə bilmirlər. Belə bir çətinlik var. Bağçılıqdır. Şəxsən mənim pensiyam özümü ödəmir. Özümü ödəmir. Bəs evdə gəlinim var, nəvələr var, oğlum var. Nə iş görsün? Oğlumun 40 yaşı var, gedir sanatoriya, deyirlər ki, 30 yaşatanı götürür işə. Bəs neynəsin indi bu? Gəlin də onu kimi, dolamaldılar mağrım. Kənd sakini Nəzakət Əhmədova deyir ki, illərlə müharibə şəraitində yaşayan insan kimi Ukrayna müharibəsində dinc adamların nələr çəkdiyini başa düşür. Elə bil, Ukraynalıları özümüzü yerinə qoyuram. Heç bir günahları yoxdur, heç bir zatlar yoxdur. Bax, bu, niyə bu işi görür, Putin bilmirsən. Tapqara qoyunlu cəmaatı səbirsizliklə Ermənistanla sülh müqaviləsinin bağlanmasını gözləyir ki, bir daha müharibə təhlükəsinin yaranmayacağına, atəş altında qalmayacaqlarına əmin olsunlar.